Sayca ikincisi start götürən Milli Yaylaq Festivalı keçirildi. Yerli ve harici qonaqların katıldığı festivalda Türk dünyası ve Türk dili devletlerin tarixi əksini tapır. İkinci Milli Yaylaq Festivalının programı olduqca rəngarəngdir. Hazırlanan xeymeler her bir Türk halkının özünə məxsusluğu ilə seçilib. Eyni kökü malik olan xalqların milli musiqilərə, rəqslərə geniş yer verilib. Bir sözde ikinci Milli Yaylaq Festivalının programı daha zengin ve daha genişdir. Belə gözəl ənənəni bizə də tətbiq edildikləri üçün, bizə də belə aşıladıkları üçün mən bütün Türk dilli devletlere minnettarlık bildirirəm. Bugün burada iştirak edən 300'dən artıq xarici qonaqlara minnettarlık bildirirəm və öz devletimize, hükümetimize minnettarlık bildirirəm ki, belə bir günləri bizə yaşadır. Və biz inanırıq ki, bu festivalımız ilk dəfə olduğundan da daha möhtəşəm, daha belə deyək də, o geniş miqyaslı olacaq və programımız da ona göre belə tərtib edilib ki, daha rəngarəng, daha fərqli-fərqli sahələrdən burada nümayişlər, proqramlar, göstərilər nəzərdə tutulub və inanırıq ki, xalqımız, elimiz, obamız hər şeyi bunu bəyənəcəkdir. Festivalın ikinci günündə təkcə 300-ə yaxın xarici qonaq iştirak edib. Hansı ki, bu qonaqların bir çoxu türk dilli dövlətləri təmsil edir. Baxın, birinci çadır Tatarstan Respublikasını tərənnüm edir, sonra digər ölkələr gəlir. Hər bir çadır öz mədəniyyətini, adət ənənəsini nümayiş etdirir. Bizim çox xoşumuza gəldi. Bizim hətta danışıqlarımız da oxşardı. Bu baxımdan bir çox şadıq və bizə çox xoş təsir edir. Yaylaq bu qədim türk sözüdür, hansı ki bizim babalarımızdan qalıb. Hələ keçmişdə əzdadlarımız yay aylarında yaylaqlara köç edərdi, təbiətin gözəlliyində dinlənərdi. Biz sanki öz evimizdəyik, belə festivalların keçirilməsi vacibdir. Ona görə ki, biz eyni xalqıq, amma bəzi adətlər yaddan çıxıb, biz qədim adətlərimizi yaşada bilərik. Festivalda həmçinin milli mətbəximizdən nümunələr hazırlanıb. Eyni zamanda əl işlərindən ibarət sənətkarlıq nümunələri də nümayiş olunub. Məlumat üçün bildirək ki, festivalın ikinci günü bir çox rəsmilərin də iştirakı nəzərdə tutulur. Xanım Mircəfərli, Nazir Quliyev, Dünya TV.